Salam dəyərli dostlar, dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Dəyərli izləyicilərimiz, sizlər üçün bu günləri münasib bir qiymətə iki otaqlı, paket kupçalı evində torpağında kupçası olan həyət evi çıxartmışam. Sərbəst şəkildə həyətinə bir dənə avtomobil daxil etmək mümkündür. Evin giriş darvazası ilə tanış oldunuz. Evin üst fasadı, podval sahəsi, kubiklə, cüt daşla inşa edilib, podvalına girişi var dəyərli izləyicilərimiz. Kombi aparatının yerləri, qaz, su, işıq çəkilib hazır bir vəziyyətdədir. Yerdən kürsülüdür, 5 daş yerdən kürsülüdür. Həyətyanı sahəsi ilə sizləri tanış eləyirəm. Tamet daşlarla həyətyanı sahə örtülüdür. Mərkəzi giriş darvaza, evin üz fasadı, şəbəkə pəncərə öz həyətinə baxır. Keçək evin içi ilə də tanış olaq dəyərli izləyicilərimiz. İki otaqlıdır, koridor sistemlidir. Dəhliz vasitəsilə otaqlara bölgülər var. Sağda yerləşir evin hamam tualet sahəsi. Bütün aksesuarların, xətləri, yerləri quraşdırılıb hazır bir vəziyyətdədir. Mətbəx sahəsi, mətbəx mebelin yerlərinə kimi quraşdırılıb, pəncərəsi isə öz həyətinə baxır dəyərli izləyicilərimiz. Səhifədə nömrə var, yenə də nömrəni təkrar eləyirəm. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Yataq otağı, evimiz iki otaqlıdır, kupçalıdır. Masazır qəsəbəsi Cantapə massivində yerləşir dəyərli dostlarımız. Qonaq otağı ilə də sizləri tanış eləyirəm. Qiymət isə 44 min manat təşkil eləyir. Səhifədən gələn real müştərilərə evimizin qiymətində endirim ediləcək. 44 min manata iki otaq kupçalı, evində torpağın da kupçası var. Gələn videolarda sağ olun.